Bugün Milli Qurtuluş Günüdür. 1993-cü ilin iyunun 15-də Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışı ilə Azərbaycan ictimai, siyasi və iqtisadi böhranına xilas oldu. Ölkəmiz parçalanıb yox olmaq təhlükəsindən qurtardı. Milli lider Heydər Əliyev öz klaskarlıq misiyası ilə ölkəmizin müstəqilliyini qorudu. 1990-cı illərin əvvəlində yaranan mürəkkəb ictimai-siyasi vəziyyət, özbaşınalıq, xaos, hakimiyyətə itaətsizlik Azərbaycanda real vətəndaş müharibəsi yaratdı. Elə həmin illərdə Ermənistanın təcavüzkər siyasəti ilə vəziyyət daha da gərginləşmişdi. Ölkədə həcməcilik hökm sürürdü. 1993-cü il iyunun 9-unda Ulu Öndər Heydər Əliyev xalqın çağırışına səs verərək Bakıya qayıtdı. İyunun 15-də isə Azərbaycan Ali Sovetinin sədri seçildi. Bununla da ölkədə yeni səhifə açıldı. Mən həmin dövrü xatırlayıram. Həmin dövrdə insanlar davamlı olaraq qeyd edirdilər ki, Azərbaycan xalqını bu müsibətdən, bu çətin günlərdən yalnız Ulu Öndər Heydər Əliyev xilas edə bilər. Ulu Öndər Heydər Əliyevi Azərbaycana idarəçiliyə dəvət etdilər və deyərdim ki, ən doğru qərar da elə bu idi. Çünki Ulu Öndər Heydər Əliyev əgər hakimiyyətə gəlməsəydi, bugün bəlkə də Azərbaycan yox idi və ermənilər bizim daha çox torpaqlarımızı işğal etmişdilər. Milli lider Heydər Əliyevin Bakıya qayıdışı ilə ölkəmiz və xalqımız böyük təhlükədən xilas oldu. Ulu Öndərin qətiyyəti sayəsində Azərbaycanda vətəndaş qarşı durmasına bir dəfəlik son qoyuldu. Ölkəmiz xaosdan, siyasi çəkişmələrdən xilas oldu. Azərbaycan müstəqil, demokratik, hüquqi və dünyəvi dövlət kimi inkişaf etməyə başladı. Respublikanın qarşısında duran problemlər mərhələlərlə həll olundu. Əminamanlıq, siyasi sabitlik yarandı. Xalqımızın bütövlüyü, həmrəyliyi, milli birliyi təmin edildi. Azərbaycanın dünya birliyinə inteqrasiyası başlandı. Azərbaycan Respublikasının bu ağır devrində bu yükü özlərimə götürmüşəm. Və götürmüşəm ona görə yox ki, bu vəzifə mənə lazımdır bəziləri üçün. Bəziləri ona can atırlar, yox. Götürmüşəm ona görə ki, öz bacı qardaşlarıma, öz doğma vətənimə, doğma vətəndaşlarıma, doğma torpağıma xidmət edim. Elə həmin dövrlərdə nizami ordu quruculuğuna da başlanıldı. 1994-cü ilin mayında Ermənistan-Azərbaycan müharibəsində atəşkəs sazişi imzalandı. Ölkənin ictimai-siyasi, sosial-iqtisadi, elmi-mədəni həyatında, beynəlxalq əlaqələrin genişlənməsində əsl dönüş yarandı. 1994-cü ilin sentyabrında əsrin müqaviləsi imzalandı və yeni neft strategiyasının həyata keçirilməsinə başlanıldı. Ölkədə ictimai-siyasi sabitliyin bərqərar edilməsi neft-qaz sektoruna milyardlarla dollar sərmayə yatırılmasına imkan yaratdı. 93-cü ilin xilaskarlıq hadisəsi 2020-ci ilin 44 günlük müharibəsinin fundamentidir, təməl daşlarıdır. Ulu Öndərin əsasını qoyduğu dövlət siyasəti, ordu quruculuğu siyasəti, iqtisadi quruculuq siyasəti, beynəlxalq əlaqələrin formalaşması, Azərbaycanın tərəfdarlarını artırması, müasir texnika, texnologiyanın yaranması, gənc nəslin ordu quruculuğunda öz yerini tutması və böyük milli vətənpərvər bir düşüncə ilə, ideologiya ilə formalaşması 27 sentyabrda başlanan savaşı qalibiyyətlə, zəfərlə sonuçlandırmağa bizə imkan verdi. Bəli, milli qurtuluş ideologiyasının təntənəsi Respublikamızın davamlı inkişafında özünü biruzə verir. Heydər Əliyev siyasi kursu bütün istiqamətlərdə Azərbaycanın inkişafını özündə ihtiva edirdi. Bugün isə ölkəmiz sağlam təməl üzərində inşa olunan lider dövlətə çevrilib. Beynəlxalq siyasi arenada söz sahibi olan Azərbaycan, regional məsələlərdə də milli maraqları qətiyyətlə təmin edir.